Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halaiki ecma'in. Ba'isil enbiya'i vel mursalin. Khaliqis semavati vel arazin. Summas salatu ves salamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gasimi Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve âlihi tayyibine tahirine l-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in min al-ana ila qiyami yevmiddin. Mevzuma bir sualla başlamak istedim. Ve o da budur ki, niye İmam Hüseyin aleyhisselamdan sonra bizim diğer imamlarımız, məsumlar, onlar İmam Hüseyin ağa kimi qiyam eləmədilər. Niyə qiyam fikrinə düşmədilər? Bir halda ki, onlara da zülm olunurdu. Onların da yaşayışdı, yaşadıqları dövr Muaviyənin, Yezidin dövründən fərqli deyildi. Onların da dövründə zalim var idi. Onların da dövründə o mübarizə eləmək mümkün idi bəlkə də. Məsələn, İmam Sadiq əleyhissalam Mənsur Dəvaniqinin dövründə yaşayıb. Mənsur Bəni Abbasın Muaviyəsi olub. İmamlarımız İmam Hüseyin ağadan sonra belə insanların dövründə yaşayıblar, belə insanlarla bir yerdə, bir zamanda yaşayıblar. Bəs onda sual çıxır ortaya ki, bəs onda həmin imamlar niyə qiyam eləməyiblər? Niyə bir də aşura baş verməyib? Bunun müxtəlif bu suala cavab vermək olar, müxtəlif yöndən bu suala yanaşmaq olar. Bəziləri deyiblər ki, digər imamların şəraiti olmayıb, o cür şərait olmayıb ki, İmam Hüseyin ağanın dövründəki o ictimai şərait, o şərait bir cür idi ki, İmam Hüseyin ağa qiyam eləyə bildi. O şərait imkan verdi ki, imam qiyam eləyə bilsin. Bəziləri deyiblər ki, İmam Hüseyin ağadan sonra imamların o cür şəraiti yox idi. Heç məsələn, Muaviyənin özünün dövründə, dönəmində şərait imkan vermirdi ki, qiyam eləyəsən. Alınmırdı qiyam eləmək. Halbuki Muaviyə dinlə düşmənçilik eləyən bir adam olub. Muaviyə Peyğəmbərin adını azanda eşidirmiş, demiş ki, mən bu adı aradan aparmayana qədər bu mübarizəmi saxlamayacağım. Bu ad aradan getməyənə qədər, tarixdən silinməyənə qədər mən düşmənçilik eləyəcəm, mübarizə eləyəcəm bunlarla. Amma Yezid'dən fərqli olaraq Muaviyədə fərq bu idi ki, zahirdə hər bir şeyə riayət eləyirdi, hər bir şeyə əməl eləyirdi. Özünü ədalətli göstərirdi, özünü təqvalı göstərirdi, özünü gecə namazı qılan, mömin, halal-harama riayət eləyən, özünü din təəssübü çəkən, din dərdi çəkən biri kimi göstərirdi Muaviyə zahirdə. Yezid'dən fərqli idi. Digər imamlarımızın da İmam Hüseyin ağadan sonra münasib şəraitləri yox idi ki, dursunlar İmam Hüseyin ağa kimi qiyam eləsinlər. Bu bir dəlil. Bəziləri deyiblər bu cür idi. Başqa dəlil deyiblər ki, imamlarımız ki, İmam Hüseyin ağa kimi qiyam eləməyiblər. Ona görə ki, İmam Hüseyin ağanın yanında olan səhabələr kimi vəfalı, sadiq səhabələri yox idi o qədər. O cür insanlar yox idi imamların ətrafında. O cür fədakar insanlar yox idi. O cür sabit qədəm insanlar yox idi imamların yanında. İmam Həsən ağanın ordusunun başçısı, yəni ordu komandiri Ubeydullah ibn Abbas olub. İmam Həsən ağanın ordusuna komandirliyi eləyib, başçılıq eləyib. Bunun iki oğlu Muaviyənin vasitəsilə öldürülüb. Hər iki oğlu Muaviyə öldürdürüb. Həm İmam Həsən ağanın qoşun başçısı olasan, həm iki oğlun Muaviyə tərəfindən öldürülə, insanın imanı da olmasa, qeyrəti kifayət edir. Biraz qeyrəti olsaydı, gərək Muaviyəyə nifrət eləyərdi.
Çünkü iki oğlu Muaviye tarafından öldürülüb. Ama 10 min dirhem Muaviye pul koydu qabağına. Pul verdi 10 min dirhem. İmam Həsən ağanın ordusunu bıraktı. 8 min döyüşçü de özüyle götürdü. Qoşuldu Muaviyenin tarafına. İmam Həsən ağanı yar yolda koydu. Digər imamlarımızın, İmam Hüseyn ağanın yanında olan o sədaqətli, vəfalı, fədakar insanlar yox idi yanlarında. Var idisə də çox az idi. Yəni İmam Hüseyn ağa qədər, İmam Hüseyn ağanın yanındakılar qədər deyildilər. Uzur əhli yox idi. İmam Sadiq ağa şagirdlərindən biri Sudeyr-i Seyrəfi olub. Bu Sudeyr, deyir mən, İmam Sadiq ağaya sual verdim ki, siz niyə qiyam eləmirsiniz? Sizi bu qədər istəyən var, bu qədər ətrafınızda insanlar toplaşıblar. Dedim, ağa, siz ki bu qədər istəyən var, niyə bu qədər insanla qiyam eləmirsiniz? Deyir, İmam Sadiq ağa məni qayıtdı, dedi ki, kimlə qiyam eləyim? Dedim, ağa, bu qədər istəyənləriz var onlarla. Minlərlə sizi istəyənlər var. Deyir İmam Sadiq təəccüblə dedi, minlərlə tərəfdarımız var. Yəni minlərlə insan mənim tərəfimdədir. Sudeyr dedim, ağa nə minlərlə, bəlkə İslam dünyasının çoxu sizi çox istəyir. Çoxusunun sizə məhəbbəti var. İmam Sadiq deyir, heç nə demədi. Gəldi deyir, yol getdi bir müddət. Gedəndən sonra gəldik bir məntəqədən keçəndə bir nəfər dayanmışdı orada, bir neçə dənə də heyvan var idi qabağında. İmam orada dedi ki, Sudeyr, orada neçə dənə heyvan var o sürüdə? Deyir, mən saydım, gördüm 17 dənə heyvan var. Deyir, dedi, bunların sayı qədər mənim ətrafımda insan olsaydı, mən qiyam eləyərdim, oturmazdım yerimdə. İmam Sadiq 17 nəfər yanında fədakar, vəfalı, sədaqətli insan tapa bilmir. Bu qədər əgər məni istəyən olsaydı, mən qiyam eləyərdim. İmam Hüseyn ağa məzlum idi, amma ən azından 72 dənə imamı istəyən var idi, imamın yanında olan var idi, canın fəda eləməyə hazır olan var idi 72 dənə. Digər imamlar ondan da məzlum olublar. Heç o qədər yanlarında adam da olmayıb. İmam Hüseyn ağanın yanında Əbəl Fəzli var idi, Əli Əkbəri var idi, Həbib var idi, Müslüm var idi. Digər imamların yanında yox idi bunlar. Hətta bir dənə qara dərili qulam, con, Əbu Zərin qulu idi ki, ona hədiyə eləmişdi İmam Hüseyn ağaya. İmam Hüseyn ağa aşura günündə baxdı ona, o çətin gündə. Dedi ki, bugün çox çətin gün olacaq. İstəsən gedə bilərsən. Bizlə olmaya bilərsən. Bura qədər bizim xidmətimizdə olmuşsan, mən səndən razıyam. İstəsən, mən səni azad eləyirəm, get. Deyir, bu baxdı İmam Hüseyn ağaya, başladı ağlamağa. Dedi ki, ya Əba Əbdillah, mən bilirəm ki, mən layiq deyiləm. Mən sizlə bir yerdə olmağa nə ləyaqət məndə. Sizlə bir yola Əbəl Fəz çıxıb, Əli Əkbər çıxıb. Bunların yanında mənim nə ləyaqətim? Dedi, amma ya Əba Əbdillah, mən sənin yaxşı günündə sənin süfrəvin kənarında əyləşmişəm. Sənin süfrəvin yanında olmuşam. Bu çətin gündə mən səni tək qoya bilmərəm ki, bu cür bir şərait yaranıb ki, mən səni qoyum gedim, vicdanım ona yol vermir. Dini qeyrətim ona yol vermir. İmam Hüseyn ağa ona icazə verdi getsin meydana. Deyirlər, Əli Əkbər ağa meydana göndərəndə arxasıca baxırdı, ağlayırdı. Necə Əli Əkbərin arxasıca baxıb ağlayırdı, bunun da arxasıca baxdı, ağladı. Ondan sonra dua elədi, dedi, Allahummə bəyyiz vəchə və tayyib rihə. İlahi, bunun üzün ağ elə, təravətdə elə. Və əhl-i beytlə məhşur elə, bizlə bir yerdə məhşur olsun. Getdi, şəhid oldu. Şəhadətindən sonra deyirlər, ətir iyi gəlirdi bunun bədənindən. İmam ki, dua eləmişdi. Çünki o xüsusiyyətindən o utanırdı, qara dərili idi, bədənindən, dərisindən ki, bir cür iyi gəlirdi, xoş dörüdü özünə.
İmam onsun dua eləmişdi, şəhadətindən sonra bədənindən artıq gözəl ətri hissi gəlirdi. Dedi, mən qara dərliyəm, narahat idi o şeyindən. İmam Hüseyin ağanın yanındakılar belə idilər. Səhabələrin içində ən yaşlılarından biri ki, abisi ibn Şəbib, çox şücaətli imiş. Bunun bir dənə uşaqlıq dostu var imiş, abisin, Şovzəb. Şovzəb həmin abisi ibn Şəbiblə uşaqlıq dostu olublar. Deyir, bu abis baxdı Şovzəbə, dedi ki, sabah döyüş olsa, birinci sən gedərsən meydana. Dedi, axı, birinci, ikincisi yoxdur ki, biz sabah burada döyüş olsa, hamımız öləcəyik. Birinci gedən də öləcək, ikinci gedən də öləcək. Bu fərq nədir ki? Abis dedi, İmam Hüseyin ağanı göstərdi. Dedi, onu görürsən? Dedi, bəli. Dedi, o bütün ailəsi ilə gəlib bura. Bütün sevdiklərinin hamısını gətirib Kərbəlaya. O insan sabah burada müsibətlər görəcək. Mən ki, ailəmlə gəlməmişəm, tək gəlmişəm. Sən ki, mənim dostumsan, yaxınımsan, istəyirəm birinci sən gedəsən, sənin müsibətvi görüm, İmam Hüseynin görəcəyi o müsibətdən bir zərrəsində mən yaşayım. O necə ki, bütün ailənin müsibətini görəcək, onların hamısını yaşayacaq, mən də istəyirəm məndən qabaq dostum getsin meydana, mən sənin müsibətvi görüm, Hüseynin çəkdiyi müsibətin yanında bir zərrə də olsa mən də bir şey o müsibətdən çəkim. O, belə insanlar, hardan tapılar belə səhabələr? Bəzilər də deyib, bu dəlilə görə ki, bu cür səhabələr ki, imamın yanında var idi, imam qiyam elədi, imamdan sonra bu cür səhabələr tapılmırdı imamlar, məsumlar, bu cür sədaqətli, fədakar insanlar tapa bilmədilər deyə mümkündür ki, qiyam eləmədilər. Bəzilər də bu cür deyiblər. Üçüncü dəlil ki, deyiblər ki, niyə məsumlar, imamlar qiyam eləməyiblər? İmam Hüseyin ağadan sonra deyiblər, imamlar istəmədilər müsəlmanları xəcalət deləsinlər. İmam Hüseyin ağa Mədinədən istəyirdi ki, artıq hərəkət eləsin. Çox, çox adam gəlmişdi. İmam Hüseyin ağa deyirdi ki, getmə, qal, başqa yerə gedək. Hərə bir təkliflər verirdi. Onlardan biri də Ümməhani idi. Ümməhani İmam Hüseyin ağanın bibisi olub. Dedi ki, Hüseyin, yuxuda görmüşəm ki, sənin karvanın gedir, ölüm də bu karvanın arxasıca gedir. Sən ölümünlə Qureyşi xəcalət deyəcəksən. Sənin ölümünlə Qureyş xəcalət də olacaq. Deyir, İmam Hüseyin ağa dedi ki, Bibican, mənim ölümümlə nəinki Qureyş, bütün müsəlmanlar xəcalət də olacaqlar. Elə də oldu, Aşuradan sonra hamı peşman idi, hamı başına vururdu. Hamısı deyirdilər ki, bu nə müsəlmançılıqdır, bu nə İslamdır, bu nə dindarlıqdır, bu nə namaz qılanlıqdır. Ki, Peyğəmbər nəvəsinin başını gətirdilər, taxtılar nizəyə. Biz gedib kömək eləmədik, biz durduq, baxdıq, müşahidə elədik. Bu nə İslamdır? Bu da üç dəlil, üçüncü dəlil. Bir dənə də ayrı bir söz deyiblər ki, məsumlar niyə qiyam eləməyiblər? Deyiblər, İmam Hüseyin ağadan sonra ümumiyyətlə ehtiyac yox idi qiyam eləməyə. Ehtiyac yox idi ikinci Aşuranın yaranmağına. Aşura qiyamətə qədər bəsdir. Qiyamətə qədər insanların hidayəti üçün Aşura bəs eləyir, Aşura kifayət eləyir. Ondan sonra ehtiyac yoxdur ki, növbəti Aşura olsun, növbəti Aşura ehtiyac yoxdur. Bəs nə ehtiyac var? Deyiblər, ehtiyac budur ki, o Aşuranı qoruyub saxlayasan. Buna ehtiyac var. İkinci Aşura lazım deyir. O birinci Aşura bütün məsələləri həll eləyir. Həll eləmək gücü, qüdrəti var. Lazımdır ki, bu Aşuranı qoruyasan, aradan getməsin, təhrif olmasın. Bu Aşuranı qoru. Necə Quran ikinci dəfə nazil olmağa ehtiyac yoxdur ki, başqa bir dənə Quran kimi kitab nazil olsun. Bu kitab bütün məsələlərə cavab verə bilir. İndi nə lazım? Lazımdır bu kitabı qoruyasan, təhrif olmasın. Aşura da o cür. İkincisinə ehtiyac yoxdur. Ehtiyac bunadır ki, qorumaq lazımdır o Aşuranı. Hər bir vasitə ilə.
bu yaddan çıxmasın, bu unudulmasın. İmam Hüseyin Ağadan sonra əsas istəkləri məsumların buydu ki, Aşuranı qoruyub saxlayaq. Çünki düşmən ciddi cəhdlə mübarizə edirdi ki, Aşura və onun hədəfləri unudulsun. Aşura və onun hədəfləri yaddan çıxardılsın. Məsumlar da ciddi cəhdlə çalışırdılar, Aşura unudulmasın, qoruyub saxlansın. Çünki Aşura bir dənə məktəbdir. Qiyamətə qədər bu məktəbin təsiri var və itməyəcək bu təsir. Ona görə ehtiyac yoxdur, ikinci Aşura yaransın. Bu Aşuranı qoruyub saxlamaq lazımdır. Aşuranın təsiri itməyib ki, ikinci Aşura yaransın. Təsiri var. Hər vasitə ilə qoru, məclis keçirt, Hüseynlə danış, Hüseynə ağla, Hüseynə əzadarlıq elə, Hüseyn üçün qara geyin, Hüseyn üçün sinə vur, ehsan ver, hər vasitədən istifadə elə, məclis təşkil elə, bir çay ver, bir xurma ver, hər nəyə gücün çatır, bir hədis de, bir hədəfin xatırlat, hər vasitə ilə İmam Hüseynin hədəfin qoruyub saxla, Aşuranı qoruyub saxla. Ərbəyin ona görə əzəmətli ziyarət idi. Çünki Hüseyn və Hüseynin hədəfini bir günün içində bütün dünyaya tanıtdırmaq, bütün dünyaya nümayiş elətdirmək, dünyaya göstərmək fürsəti yaranırdı insanlar üçün. Bir yürüşlə bir neçə kilometr yol getməklə Hüseyni və Hüseynin hədəfini tanıtdırırsan bütün dünyaya. Bütün dünya sənə baxır. Sənin üçün bir fürsət yaranıb ora getməklə ki, Hüseyni tanıtdırasan dünyaya. Minlərlə, milyonlarla insana tanıtdırasan. Çox əzəmətli yürüş idi. Dünyaya tanıtdırasan Hüseyni. Bir alim deyir, Aşura günündə deyir, mən Kərbəladaydım, bir dənə Məsihi keşiş gəlmişdi Kərbəlaya. İmam Hüseyn ağanın hərəmində, hərəminin kənardan dayanmışdı, baxırdı o əzadarlıq eləyənlərə. Onlar əzadarlıq eləyirdi, bu keşiş də dayanıb müşahidə edir, baxır. Deyir, amma bu heyrət içində idi. Heyrətlə baxırdı o əzadarlıq eləyənlərə. Deyirdi ki, mən başa düşə bilmirəm. Yəni, ağıl hər şeyi təfsir eləyə bilməz. Bir şeylər var ki, onu insan qəlblə başa düşməlidir. Dedim, mən başa düşəmirəm, bir insan 1400 il bundan əvvəl dünyadan köçüb, ölüb. 1400 ildən sonra insanlar gəliblər bunun üçün bu cür əzadarlıq edirlər, bu cür ağlayırlar, bu qədər şövq, bu qədər qəlbən yanmaq, ağlamaq məclisində iştirak edirlər. Bunlar 1400 ildən sonra bir insan üçün bu qədər şövqlə məclis keçirdilər. Deyirdi, baxıram bunlara, elə bil bunlar dünən, elə bil Hüseyn dünən ölüb. Bunlar bugün gəliblər, Hüseynə əzadarlıq edirlər. Ondan sonra bir dənə söz dedi. Deyirdi, əgər bu Hüseyn biz Məsihilərdə olsaydı, dünyanı Məsihi eləyərdik. Dünyanı dəyişərdik biz bu Hüseynlə. Aşura ikinci qədir gecəsidir. Bizim bir qədir gecəmiz var, məlumdur, Ramazan ayındadır. Qədir gecəsi necə gecədir? Bağışlanmaq gecəsidir, islah olmaq gecəsidir, dəyişmək gecəsidir, müqəddəratın həll olma gecəsidir. Allahın öz sözü ilə desək, min aydan üstün bir gecədir qədir gecəsi. 83 il təxminən insan ömründən üstün bir gecə yaradıb Allah, bir gecə qərar verib. Bir ömür günahla yaşamış bir insanın qoy bir kənara, tərəzin bir gözünə, bir qədir gecəsini gəlsə, dərk eləsə, onu da qoy tərəzin bir gözünə, o ağır gələr. Allah buyurur, Laylatul Qadr xayrun, qədir gecəsi daha xeyirlidir. Amma mövzu söz var burada. Məsum olmasa, məsum imam olmasa, Allahın yer üzündə höccəti olmasa, qədir gecəsi olar ya olmaz? Olmaz.
Ona görə deyirlər, Qədir surəsi vilayət surəsidir. Hədisdə var. Bütün mələklər nazil olur yerə. O əzəmətli ruh adında mələk nazil olur yerə. Sual çıxır. Onlar ki, yerə nazil olurlar, hara nazil olurlar o mələklər? Mələk maddi bir varlıq deyil ki, maddi bir məkana nazil olsun. Mələk mücərrəddir, lazımdır qəlbə nazil olsun. Mələk ancaq qəlbə, ruha nazil ola bilər. O əzəmətli mələklər hansı ruha nazil ola bilər? Kimin ruhudur ki, imkan verir, şərait yaradır ki, o əzəmətli mələklər nazil olsun o insanın ruhuna? Hansı ruhun ləyaqəti var ki, Cəbrail o ruha nazil olsun, o qəlbə nazil olsun? Hansı ruhdur o? O Cəbrail ki, Peyğəmbər üçün nazil olub yerə? İndi hansı ruhun o əzəməti, o qabiliyyəti var ki, Peyğəmbər üçün nazil olan Cəbrail o ruh üçün nazil olsun? Bu özü göstərir ki, bu aləmdə diri bir məsum olmalıdır. Çünki Qədir gecəsi ancaq Peyğəmbərin vaxtına, zamanına aid deyil. Hər il Qədir gecəsi olur. O mələklər ki, Qədir gecəsi nazil olub, onlar ancaq Peyğəmbər vaxtında nazil olmayıblar. Hər il o mələklər yerə nazil olurlar. Demək, məsum olmasa, Qədir gecəsi ola bilməz. Çünki mələk yer üzünə nazil ola bilməz. Məsumdur ki, şərait yaradır, Qədir gecəsi ola bilsin, bağışlanmaq gecəsi ola bilsin, müqəddərat həll ola biləcək bir gecə ola bilsin. Bu bir Qədir gecəsi ki, onun baş verməsi üçün mütləq diri bir məsum lazımdır. Bir dənə də Qədir gecəsi deyiblər var, o da Aşuradır. Aşura ikinci Qədir gecəsidir. Niyə? Çünki Aşuranı kim təşkil edib? Həmin o vücud ki, Qədir gecəsini təşkil edib. O vücud təşkil edib. Aşurada keçmişdə baş vermiş bir hadisələr deyil ki, biz deyək, bu hadisələr oldu, qutardı. Aşura bir hadisədir ki, hər il yeni coşku var. Hər il təzələnir. Hər il təravətdə olur. Hər il yeni rəhmət nazil olur ora. O məclislər ki, təşkil olunur Hüseyn üçün, Aşura üçün, Məhərrəmli üçün, İmam Hüseynin hədəfləri üçün. Bu məclislər əzəmətlidir. Bu məclislərin sahibi İmam Zaman Ağadır. Ona görə deyir, mən hər səhər ağlayıram, gecə ağlayıram Cəddi Hüseynə. Biz o hadisədən sözlər eşitmişik. Nələrisə eşitmişik ki, məsələn, Əli Əkbər ağam bu cür halı olub, bu cür başına işlər gəlib, Əbəl Fəz ağa bu cür olub, İmam Hüseyn ağa qodalı qətli qahda bu cür olub. Biz bu şeyləri eşitmişik yalnız. Bizə bu qədər təsir eləyir, bizə bu qədər yandırır, bu qədər pis oluruq bu əza, bu müsibətə. Biz ancaq eşitmişik pis oluruq. İmam Zaman ağanın gözünün qabağındadır bu şeylər. Bütün o hadisələr ki, biz eşitmişik, İmam Zaman ağanın gözünün qabağındadır o hadisələr. İmam Hüseyn ağanın meydanda tək qalmağından ta Şimrin ağanın sinəsində oturmağına qədər. İmam hamısının göz qabağını görür. Bəli, onlar görürlər. O necə ki, ikinci xəlifə Həzrət Əli Aleyhisselama dedi ki, Əli, niyə sənə sual veriləndə sən fikirləşmədən cavab verirsən? O da biraz fikirləşərdi, suala cavab verər. İmam əlini göstərdi, belə dedi, burada nə görürsən? Dedi, 5 barmaq. Dedi, niyə fikirləşmədən cavab verdin? Dedi, çünki görürəm də. Görürəmsə fikirləşməyə ehtiyac yoxdur ki. İmam dedi, mən də görürəm, mənə hər nə desələr, mən onun həqiqətini görürəm. Fikirləşməyə ehtiyac yoxdur. Dərhal cavabını deyirəm. Biz o şeylər ki, danışırıq İmam Zamanı o şeyləri görür. Ona görə deyir, mən həm səhər ağlayıram, həm gecə ağlayıram. Allah əzadara 3 şey verir. Əlləzinə İzə əsabətum musibə Qalu inna lillah və inna iləyhi raciun. Allah buyurur, o adam ki, müsibət görüb,
bəla gəlib, müsibət gəlib və o müsibət vaxtı işini Allaha tapşırıb, şikayət eləməyib, səbirlə, təmkinlə o müsibəti qarşılayıb, dözüb, Allah deyir, bu müsibətə dözənə mən 3 dənə dərəcə verəcəm, 3 şey verəcəm. Ulaika aleyhim salavatun min rabbihim. Bu bir. Və rəhmətun və ulaika humul muhtadun. 3 dənə Allahın xüsusi inayəti var müsibət vaxtı səbir edən insana. Buyurur, Allah onlara salam göndərir. Allahın salam göndərmək insanın bütün dünya axirətinə bəsdir. Bütün dünya axirətinə, bütün paklanmağına, bütün keçmişinin, bütün natəmizliklərinin silinib təmizlənib paklanmağına bəsdir Allahın sənə salam göndərməyi. Allah onlara salam göndərir. Allah bir adama salam göndərsə nə olar? Başqa ayədə deyir, deyir Allahın salamı insanı paklayır. İnsanı təmizdir. Allahın salamı insanı zülmətdən, qaranlıqdan, mənəviyyatsızlıqdan çıxardır. Birinci şey ki, Allah əzadara verir, salam göndərir ona, onu paklayır. İkincisi, rəhmətdir. Allah rəhmətin şamil eləyir həmin insana. Və üçüncüsü buyurur, onlar hidayət olunmuş insanlar. O insan ki, müsibət vaxtı səbirlə o müsibəti qarşılayıb, şikayət eləməyib, Allah buyurur, bu insan hidayət olmuş insandır. Bu həqiqət yolunu tapmış insandır. Əsl əzadar İmam Zaman Ağanın özüdür. Çünki əsl müsibətin sahibi İmam Zaman Ağadır. Və hər kəs ki, özünü o əsl əzadara oxşatsa, İmam Hüseyn Ağaya göz yaşı axıtmaq, İmam Hüseyn Ağaya ağlamaq, sinə vurmaq, məclisində iştirak eləmək, İmam Hüseyn ağa üçün hətta qəmgin olmaq, qara giyinmək insanın məqamını yuxarı aparır, dərəcəsini yuxarı aparır. Zəkəriyyə Peyğəmbər, Allah Zəkəriyyə Peyğəmbərə İmam Hüseyn ağanın hadisəsini danışdı mələk vasitəsilə. Mələk danışdı ki, Hüseyn olacaq sonuncu Peyğəmbərin nəvəsi və başına bu şeylər gələcək. Deyirlər, Zəkəriyyə Peyğəmbər 3 gün yemək yemədi. Onu eşidənəsə. Və 3 gündən sonra Allahdan bir şey istəyib. Dedi, İlahi, mənə bir övlad ver, Hüseynə oxşasın. İstəyirəm, bir övlad verəsən ki, Hüseynə oxşasın. Allah nə inədi? Allah Yəhyanı, Həzrəti Yəhyanı ona verdi. İmam Hüseyn ağa kimi bir hal oldu və İmam Hüseyn ağanın başına nələr gəlmişdirsə, ona bənzər şeylər Həzrəti Yəhyanın başına gəldi ki, onun da başın bədənindən ayırdılar, teştə qoydular bir nəfərin qabağını apardılar ki, atası Zəkəriyyə bu duanı Allahdan eləmişdi ki, mənə bir övlad ver, Hüseynə oxşasın. Ona görə bəziləri deyiblər ki, niyə məsum imamlar İmam Hüseyn ağadan sonra qiyam eləməyiblər? Bir dəlil də budur ki, çünki aşura qiyamətə qədər təsiri var, heç vaxt təsir itməyəcək bir hadisədir və ona görə o hadisədən ikinci aşura yaratmağa ehtiyac yoxdur. Ona görə imamlar bütün ciddi cəhdlə işləri bu olub ki, aşuranı qoruyub saxlasınlar. Aşura təhrif olunmasın, aşuranın hədəfləri unudulmasın, yaddardan çıxardılmasın. Ona görə Hüseynin məclisi önəmlidir, Hüseynin əzadarlığı önəmlidir, Hüseynin ərbəyini önəmlidir. Ona görə İmam Hüseynindən danışmaq önəmlidir, çünki aşura yad olunmalıdır, aşuranın hədəfləri yad olunmalıdır ki, ümmətin İmam Hüseyn ağadan sonra ümmətin əsas vəzifələrindən biri budur ki, aşuranı qoruyub saxlasınlar. Allah bizi bu ərbəyində İmam Hüseyn ağanın xüsusi, İmam Hüseyn ağadan xüsusi yararlananlardan, bəhrələnənlərdən qərar versin. Allah o xüsusi feyzini, rəhmətini, bərəkətini bizim halımıza şamil eləsin inşallah. Və salamu aleykum və rəhmətullahi və bərəkatuhu. Dur ey yaralı Hüseynim,
Anam maralı Hüseyin'im, düşüp sen öz haremünden, neden aralı Hüseyin'im, bacım feda sana kardeş, teselli ver mene kardeş, bacım feda sana kardeş, teselli ver mene kardeş. Salam o gallı dodağa, salam o gallı dodağa, sinönde dilsiz uşağa, Ali Asgar'a hatir, mehabbet eyle konağa, bacım feda sana kardeş, teselli ver mene kardeş. Havada gam tozu vardı, gamin yanan çözü vardı, amandı Zeynep'e bir bak, yüreğde çok sözü vardı, bacın feda sana kardeş, teselli ver mene kardeş, bacın feda sana kardeş, teselli ver mene kardeş. Erbeyn diyene, erbeyn diyene halim perişandır ağam, lale tek bağrım gemi hicründe algandır ağam. Olmadı bu erbeyin çerbü bela kismet bize, bu cehan eşkü ve bir gemli zindandır ağam. Bir göğerçin misli gelbim çırpınır şam o seher, çokları menteş bu il mecnunun ağlandır ağa, yadime düştüycem her an Kerbela'nın yolları, yadime düştüyce her an Kerbela'nın yolları, gözyaşım tüğyan edir, ruhimde tufandır ağa. Hoş o şahsın haline, ikbaline, amaline, erbeyim bu yıl yine, erbeyim bu yıl yine, ol gebre mihmandır ağa. Bazıları gede bildiler,
O 6 gün şel qəbrin zəvvari oldular, amma bizlərə nəsib olmadı bu il. Qıl kəramət bu bəladən qurtaraq xəlqi cəhan, türbət-i pakin üçün hər dərdə dərmandır ağa. Var nə hikmət bilmürəm, salmış həsarə qəm bizi, qalmışıq avarə dünya əhli veylandır ağa. Əsğərə xatir bizi, Əsğərə xatir bizi salma nəzərdən ya Hüseyn. Qəm yağır dünya sərasər, qərqə böhrandır ağa. Bacın Zeynəbin o anına and verirəm, gəldi dayandı qəbrün kənarında. Ərbəyin günü xanım Zeynəb dayandı, dayandı dedim, amma sürünə sürünə gəldi Hüseynin qəbrinə. Elə dolanır 6 gün şəl qəbrin başına, yaralı yaralı Xudaya and verirəm səni, İmam Hüseynin sənin yanında olan hörmətinə. Cəbhələrdə cavanlarımız şəhid olurlar, səngərlərdə qardaşlarımız dayanıb Allah. Onları özün qalib elə, düşmən gülləsindən amanda saxla. Bu xəstəlik ki yer üzüm bürüyüb, dünyadan götür günə. Zeynəb belə baxdı, Zeynəbəm qardaş, məzarın üstə mehman gəlmişəm. Zeynəbəm qardaş, məzarın üstə mehman gəlmişəm. Qaməti xəm, saçlar yax, sinə zuzan gəlmişəm, ay yaralı qarda. Qəbrümə bacın qurban, Əssəlam, səlam verin İmam Hüseynə. Xanım Zeynəb dayanıb belə baxdı qəbrə. Əssəlam, ey nizə üstdən ərşə meyrac eyləyən, Kəbəni öz qəbrinə izzəddəyə mühtac eyləyən. Əssəlam, ey öz əlinə oğluna kəfən bicən. Əssəlam, ey su yerinə ləxdə ləxdə qan içən qardaş. Sənə ölməyən bacın qurban. Əcib mənzərədir, bacı qardaşın qəbrinə baxa, ondan söhbət eyləyəm. Ey Hüseyn, ey sinəsi mehrü tufət mədəni, öz anın zəhrayə xatir gəldilə dindir məni. Yorulmuşam ay qardaş, könlüm yalay qardaş. Eybi yox dindirmə söndə, həxlisən Zeynəb dedi. Bəh bəh, məni dindirmə söndə əqqim var, niyə? Çün rüqə yönlən zar, bir kəs bacın şərməndədir ay qardaş. Kərbəladən ayrılandan ağladı, dincəlmədi balon. Şamidə qaldı rüqə yön, Kərbəlaya gəlmədi ay qardaş. Yana yana denən ya Hüseyn. Ya Hüseyin, üzən bilirsən necə can verdi ay qardaş. Gecənin bir aləmində yaralı başın gəldi xərabiyə. Mən qabağa gəlmədim, üzdən sirişkin silmədim.
halvet etmişti seninle, ne danıştız bilmedim. Birden gördüm esti, birden okşadı cismi zayıf yarpağım. Yar eli başın kucağında yıkıldı torbağa. Eyvah ya, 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 ya. Hanım Zeynep dedi, sen Rügeyyemin razesini okuyayım sana, sen dinle yine ay kardeş. Başı üstüne mən gəlincə attı dünya daşını, aldı mahəsi də dizimizdə belalı başını. Göz yaşın zəbdim su təcrüx zarinə dizginmədi, hər nə qədri səslədim yorğun qəzalım dinmədi ay qarda. Eyvay Hüseyin. Köməksiz qalmışdım. Bacın yaman gündə sözün qardaşa niyə? Qız yaman gündə sözün anıyə deyər. Hüseyin, vay dedim imdadımə, Zəhrayı ətər zəzlədim. Gəh əbəl fəzli çağırdım, Cahi Əkbər zəzlədim. Bir kömək qaldım özüm, hər işdən iqdam eylədim. Allah halimdi necə qızları aram eylədim, dərdimin divanını hər nisgilin yazdım Hüseyin. Kəfnedənlə zora qəbrin özüm qazdım Hüseyin. Dırnaqlarımdan balova qəbr qazdım ay yaralı qardaş. Ya Hüseyin, her ne gedri ömrüm olsa, hepsi vəhdət eylərəm. Yəsribə çatsam dübarə Şam ərizət eylərəm. Sən gedirəm Mədiniyə, amma yenə qaydaram. Niyə? Sən necə ya, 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 ya. Sən necə qardaş ələmdarın gözündən açmadın? Yattın Əbbasın yatan yerdə, uzaqda yatmadın. Sən necə Əbəlfəzin yanında qaldın? Mən də qaydaram. Mən də bu rəsmi vəfanın ləhzə dərcin qılmaram. Öz ələmdarımdan heç bir qiymətə ayrılmaram. Xırda ələmdarım ilə eşki pacı bölmərəyəm. Şamidə öləm, Üzəncanı vətəndə ölmərəyəm. Sən belə fikir eyləmə, rahi xətadə getmişəm. Baxma mən indi Rügeyyə qəbrini tərk etmişəm ay qardaş. Yaralı, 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 yey, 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 yey. Gördülər xanım Zeynəb, salamullahi əleyha, durdu qəbrin kənarından. Xanım, hara gedirsən? Oğlum, ya Hüseynin qəbrindən belə tez yox. Hara gedirsən? Dedi, axı mənim bir ucaboy qardaşım da var Fəradın kənarında. Gedirəm əbəl fəzi görə. Gedirəm əbəl fəzi görə. Yaralı qardaş, 6 gün şəli qəbir və bacın qurbana yaralı. Yaralı qardaş.
kardeşim, sefaya ol kardeşim. O yan gelip vefa ol Zeynep. Azaldır bela ol Zeynep. Soyulmuşam kardeş, yorulmuşam kardeş. Garibin ey ne var Hüseyin'im, şehid-i Kerbela Hüseyin'im. Ölünce ağlarım, cehane dağlarım. Gəmündə sinə qan edimdi, bu qamətim kəman edimdi. Saralmışam qardaş, qocalmışam qardaş. Başımda qara gəlmişəm mən, ürəkdə yara gəlmişəm mən. Yetişdi karivan, varındı mehiman. Ne səbr qaldı, nə dözüm var. Sənə ürəkdə çox sözüm var. Gəlib qəmim cüşəm, bu qəbir şiş yumuşəm. Ürəklərə səfad qardaş, ürəklərə səfad qardaş. Qəribin ey nə var Hüseynim, şəhid-i Kərbəla Hüseynim. Gözün açay quru yerlərdə verən can yaralı. Gözün açay quru yerlərdə verən can yaralı. Zeynəbin canı susuz, canı və qurban yaralı. Zeynəbin canı susuz, canı və qurban yaralı. Ərbəinündür sənə ağlamağa gəldi bacın. Ateşi qəmdə ürək dağlamağa gəldi bacın. Yaralı yarələrim bağlamağa gəldi bacın. Edərəm göz yaşımı yar və dərman yaralı. Edərəm göz yaşımı yar və dərman yaralı. Yaralı can yaralı, yaralı can yaralı. Dağlanan qəlbimə qəm tiri dəyib gəldi Hüseyn. Bağrı qan getdi bacın, qəddi kəman gəldi Hüseyn. Qəbrivi gördü bu qəm yorğunu din cəldi Hüseyn. Kamə çatdı bacın, oldu sənə mehman yaralı.
Şam'a çatdı, bacın oldu, sənə mehman yaralı, yaralı can yaralı, yaralı can yaralı. Ay Fərat üstə batıb, yığmışam ulduzları, almışam ziri pərə, əlsiz ayaqsızları. Gəl utandırma məni, sayma hələ qızları. Sağalıb Zeynəbim başdakı məhmil yarası. Eybi yox qəmçilərin çəksə də bir il yarası. Qəmçilər dəm məni çox yordu Hüseyn dil yarası. Etdi dil yarələri qəlbimi şan şan yaralı. Etdi dil yarələri qəlbimi şan şan yaralı. Yaralı can yaralı, yaralı can yaralı, yaralı can yaralı, yaralı can yaralı. Qaldı viranədə bir qız ki gözəl göyçəyidi, peykəri qəmçilərin yazılan mədrəkidi. Elə şirin dilidi, nohə deməkdə təkdi. O qədər oxşadı, ta düşdü ayaqdan yaralı. Yaralı can yaralı, yaralı can yaralı, yaralı can yaralı, yaralı can yaralı. Dilim denən peyam olam, şuarın sicam olam, de hüccətün tamam olam, şəhidlərə salam olam. Kim asimanə göstikəm, çatar məqam salikəm, görər deyər mələyikəm, şəhidlərə salam olam. Şəhidlərə salam olam, şəhidlərə salam olam, şəhidlərə salam olam, şəhidlərə salam olam. Töküldü cəbhələrdə qan, şəriət oldu cavidan, buyurdu sahibəz-zəman, şəhidlərə salam olam. Cihadu himmət etdilər, xoş istiqamət etdilər, Hüseynə beyət etdilər, şəhidlərə salam olam. Şəhidlərə salam olam, şəhidlərə salam olam, şəhidlərə salam olam, şəhidlərə salam olam. Denən o qanlar eşqinə, şəhid olanlar eşqinə, o qəhrəmanlar eşqinə, şəhidlərə salam olam. Yaralı çöldə qaldılar, Hüseyni yada saldılar, bizə şərafət aldılar, şəhidlərə salam olam. Dolan şəhidlərə sarı,
ya da salahli sarı, Polad anar hem ilgari, şehidlere salam olur. Qarabağın səfası var, həvayi Kərbəlası var, şəhadətin bəhası var, şəhidlərə salam olam. Diriddi din o Qur'anı, şərəfli generalın qanı, dolandı qanlı meydanı, şəhidlərə salam olan. Yanır vətən işıqları, gəlir vəfa soraqları, Əbəlfəzin qonaqları, şəhidlərə salam olan. Şəhidlərə salam olam, şəhidlərə salam olam, şəhidlərə salam olam, şəhidlərə salam olam. Canım məgər şəhid ölər, Qarabağa gedən bilər, Ki ölməyib Hüseynlər, Şəhidlərə salam olam. Polad o eşqi qurbanı, Bu ölkənin qəhrəmanı, Veribdi Allaha canı, Şəhidlərə salam olam. Çevir Qarabağa üzün, De əhli qeyrətin sözün, Öpil qarın iki gözün, Şəhidlərə salam olam. Anar yıxıldı səngərə, Gedibdi bağı heydərə, Behiş narını dərəyə, Şəhidlərə salam olam. Salam o heydərilərə, Şərəfli azərilərə, O maliki əşdərilərə, O malik əşdərilərəm, Şəhidlərə salam olam, Şəhidlərə salam olam, Şəhidlərə salam olam, Şəhidlərə salam olam, Şəhidlərə salam olam. Şəhidlərə salam olam, şəhidlərə salam olam.